Sabit Nete ve şagirdler, dersimize kaldığımız yerden devam edelim. Demek ki, dedim ki, dersimiz ismin halları ile bağlıydı. 21. suala başlayalım. Demek ki, birinci sualda bizden ne sorucu? Uzlaşma sorucu. Tu cemdi, Mayıs cemdi düzdü. İkinci sualda soyadlar səhv yazılıb, yəni es apostrof olmalıydı. Üçüncü sualda çılırın cemlenmez, altı grupun içerisinde de eş şəkilsiz olmaz diye çıxırıq. Dördüncü sual düzdü. Beşinci sualda da şib düzgün yazılıbdı. Demek ki, yəni apostrof es ile yazılıbdı. Demek ki, cevabımız ne oldu? 1, 4, bir de 5. Yəni Y variantı. 22. sualda oxşar sualdır. Baxaq, birinci de soyadlar səhv yazılıb. İkinci sualda siri cəmdi, deyis cəmdi düz uzlaşır. Üçüncü sualda women kökündən dəyişəndir. Yəni altı qrupun içərisindədir. Eş şəkilsiz artıra bilmərik deyə. Üçü də variantlardan çıxırıq. Dördüncü sualda es şəkilsiz artırıb düzdür. Teacher istisnaların içərisində deyildi deyə düz yazılıb. Beşinci sualda diğer istisnaların içərisində idi. Apostrof es ile yazılıbdır deyə. Bu da düzdür. Demək ki, cavabımız qalır nə? 2, 4, bir də 5-ci variant. O da ki, C variantıdır. 23-cü sualda oxşar sualdır. Seven cəmdir, deyis cəmdir, düz yazılıbdır. İkinci sualda E təkdir, weak təkdir, düzdür. Üçüncü sualda E təkdir, amma fortnice cəmdir, olmaz. Üçü variantlardan çıxmalıyıq. Burada. Dördüncü sualda to cəmdir, mons təkdir, deyə çıxırıq. Dördü də variantlardan çıxsaq, cavabımız qalır 1, 2, 5. Beşə də baxsaq, görərik ki, E təkdir, yer də təkdir. Demək, cavabımız düzdür, yəni C variantıdır. 24-cü sualda da bizdə uzlaşmanı soruşur. Baxaq, E təkdir, mons təkdir düzdür. İkinci sualda 5 cəmdir, D təkdir olmaz. İkini variantlardan çıxmalıyıq. Sonra 3-cü sualda 5 cəmdir, years cəmdir düzdür. 4-də N təkdir, hours cəmdir olmaz. Yəni 4-ü də variantlardan çıxsaq, 2 ilə 4-ü variantlardan çıxaq. 2 ilə 4-ləri variantlardan çıxanda cavabımız qalır C variantı. Yəni 1, 3, 5. 5-ə də baxsaq görərik ki, E təkdir, Fortnite-da təkdir demək düzdür. Yəni C variantı. 25-ci sualda bizdə yəlik soruşur. Baxaq, yəliyi tapmaq üçün bizə nə lazımdır? Cümlədə xəbəri tapmaq. 1-ci sualda baxıraq ki, xəbərimiz ID var, düzdür. Yəni bu da düzgün yazılıb. 2-ci sualda baxaq ki, xəbər görmürük. Həm də article gələrsə bu yəlik sayılmır. İkiləri variantlardan çıxsaq. 3-cü sualda baxaq ki, yenə cümlədə xəbər yoxdur. Özü xəbərdir deyə bunu da çıxmalıyıq. Yəlik sayılmır. Demək ki, 2 ilə 3-cü variantlardan çıxmalıyıq. Cavabımız qalır 1, 4, 5. 4-də baxsaq görək ki, xəbərimiz həzdir. 5-də də baxsaq görərik ki, 2 apostrof S varsa, biri mütləq yəlikdir. Çünki cümlədə bir xəbər olur. Burada da yəlimiz go skin-dir. Demək cavabımız nə oldu? Baxaq, 1, 1-də 4, bir də 5, yəni A variantı. 26-cı sualda da yəlik soruşur. Baxaq 26-cı suala. 1-ci də baxaq ki, xəbər görürük ki, yoxdur cümlədə. Xəbər 1-ləri çıxırıq. 2-ci sualda baxaq ki, xəbərimiz idi-dir, həmçinin düz yazılıb. 3-cü sualda xəbərimiz var, həzdir, bu da düzgün yazılıbdır. 2 ilə 3-ü saxlayaq. 4-də baxaq ki, xəbər yoxdur, xəbər burada özüdür bunun. Bu ama özü yəlikdir, yəni 2 apostrof S olarsa demək, 2-ci olan yəlik sayır deyə bu da düzdür. 5-ci sualda baxaq ki, cümlədə xəbər yoxdur. Demək, cavabımız nə qalır? 1-ci də xəbər yox idi, bir variantlardan çıxsaq. 2, cavabımız 2 idi, 3 idi, bir də ki, 2, 3, bir də 4, yəni Y variantı. 27-ci sualda da uzlaşmadı, baxaq, this təkdir, yer təkdir, birer saxlayaq variantlardan. 2-ci sualda da düzdür, yəni heç bir göstərici yoxdur, başqa bir göstərici yoxdur ki, yəni biz bunu bilək ki, səhv veya düzdür, hər hansı bir isimdə, apostrof S-də düzəlib. 3-cü sualda Z təkdir, musicians cəmdə olmaz, 3 variantlardan çıxmalıyıq, demək 2 variantımız qaldı. Sonra 4-cü sualda Jones və Jeremy's nailiyyətləri düzdür. Bir də yadınızda saxlayın ki, hər iki tərəfdə apostrof S varsa, mütləq burada isim cəm olmalı. Buna fikir vermək lazımdır. 5-ci sualda baxaq ki, tonight düz yazılıbdır. 6-cı sualda this cəmdir, yer təkdir deyə olmaz. Yəni uzlaşmayıb. 6-da variantlardan çıxsaq, görək ki, cavabımız B variantı qalar. Yəni 1, 2, 4, bir də 5. Demək, cavab qaldı B variantı. 28-ci sualda da eynən onun kimidir, yəni başqa formada qurulubdur. Baxaq, the manager apostrof S düzdür. 2-ci sualda policeman apostrof S düzəlibdir, düzdür. 3-cü sualda uzlaşma yoxdur. 5 cəmdir, kilometr təkdir olmaz. 3-ü variantlardan çıxsa. 4-də də soyadlar səhv yazılıb deyə A variantından çıxsa. Cavabımız qalar 1, 2, 5. Yəni Y variantı.
29-cu sualda bizə yiyəlik soruşur. Yiyəliyi taparkən ən asan yolu nə idi? Cümlədə xəbəri tapmaq. Xəbər olarsa, o daha asanlıqla yiyəlik olduğu bilinir. Baxaq, A variantında ilə görürük ki, iz burada xəbərimiz var. Burada da apostrof S də qoyulub, xüsusi isimli düzdür. Yəni, cavabımız A variantıdır. O, bizə variantlara baxaq, görək, niyə səhvdir? B variantına baxsaq, görərik ki, heç bir xəbər görmürəm. Burada özü ilə xəbərdir. C variantında da xəbər yoxdur. D variantında da xəbər görmürük, özləri ilə xəbərdir. Y variantında da xəbər yoxdur. Demək, cavabımız həqiqətən də 29-da A variantıdır. 30-cu sualda da bizdə baxaq görə nəyi soruşur? Birinci sualda baxsaq görərik ki, min var, amma burada yəli yoxdur, es şəkilsi yoxdur deyə biri variantlardan çıxmalıyıq. Görürsünüz, 3 variant çıxır. İkinci sualda baxaq, George Byron və Nizami Gəncəviz poems. Yəni, burada bilməliyik ki, əgər apostrofis bir dənədirsə və sonuncuya qoyulursa, bu olan bir şey ortaq sayılır. Amma belə götürsək, görər ki, George Byron'a Nizami Gəncəvin poemaları ortaq ola bilməz deyə, ona görə də bu variant səhvdir. İki də variantlardan çıxmalıyıq. Demək, cavabımız qalıb 3, 4, 5 və yoxlayaq. Üçüncü sualda baxaq görək ki, S var, apostrof S-dən qoyulub düzdür. Dördüncü sualda da fərqli bir söz yoxdur. Yəni ki, istisnaların içərisində deyil bu söz S artırılıb, düz yazılıb. Beşinci sualda istisna isimlərin içərisindədir və apostrof S-də yazılıbdır deyə bu da düzdür. Demək, həqiqətən cavabımız A variantıdır. 30-da. 31-ci sualda da baxaq, oxşar sualdır. Women S-i yoxdur, yəni yəli yoxdur deyə biri variantlardan çıxırıq. 3 variant gedir. 2 düzdür, apostrof S-də qoyulub. 3-cü sualda bayaq ki, buna oxşar bir sualdır. Amma burada nə deyir? Ben və Tomun gözləri, yəni ortaq ola bilməz. İnsana aid olan bir şeylər, xarakterdir, müəyyən şeylər var ki, onlar ortaq ola bilməz. Yəni burada da ortaq olduğunu görürük deyə bu səhvdir. Əgər burada apostrof S olsaydı, bu variantımız düz olardı. Demək, 1 ilə 3 variantlardan çıxsaq, görək ki, cavabımız 2, 4, 5 qalır. 4-də də baxsaq ki, düz yazılıb, 5-də apostrof S ilə yazılıb düzdür. Demək, cavabımız qaldı 31-də A variantı. 32-ci sualda bizdən nə soruşur? Oxşardır yenə də, uzlaşmadır həm də. Anavar düzdür, düz yazılıb. Bear düzdür, apostrof S də yazılıb, düzdür. Several cəmdir, cəmdir, düzdür. Several-dan sonra tək isim gəlməz. Dördü variantlardan çıxsa, demək cavabımız qalır 1, 2, 3. 33-cü sualda uzlaşmanı soruşur. Zis-i zət sosu bilməliyik ki, burada uzlaşdıra bilək. Zis cəm isimlərlə işlənir. Composers cəm də düzdür. This tag, inventors cəm də uzlaşmır. İkiləri variantlardan çıxmalıyıq. Üçüncü sualda those cəm də people də cəm də düzdür. Dördüncü sualda this cəm, min cəm də düzdür. Beşdə amma baxıraq ki, those cəm də doktor tag dedim. Və beşi də variantlardan çıxırıq. İki ilə beşi variantlardan çıxsaq, cavabımız qalır D variantda. Yəni 1, 3, 4. 34-cü sualda bizdə yiyəlik soruşur, həm də yiyəliyi taparkən düzgün yazılışa da fikir vermək lazımdır. Baxaq ki, cümlədə xəbərimiz var, bu da düzgün yazılıbdır. İkinci sualda baxaq ki, kökündən dəyişən isimdir, kökündən cəmlənəndir deyə eş şəkisi artıra bilmərik. İstisnaların içərisində ikinci variantlardan çıxmalıyıq. Üçüncü sualda baxaq, görək burada xəbər varmı? Var. Bu da düz yazılıb, 3 də düzdür. Dördüncü sualda xəbər görmürəm. Demək, cavabımız nə qalır? 1, 1, 1-dəki 3, yəni B variantı. 35-ci sualda da yiyəlik soruşur. Baxaq görək cümlədə xəbər varmı? Burada modaldır, həm də xəbər kimi sayılır. Bir də baxırıq, həm də axırda gələn dedik ki, yiyəlikdir, düzdür. İkinci sualda baxırıq ki, kökündən cəmlənəndir, es şəkisi artıra bilmərik, səhvdir. Baxmaq ki, burada xəbər var. İkinci variantlardan çıxırıq. Üçüncü sualda baxaq, görək ki, axırda gələn apostrof S varsa yiyəlikdir. Həmçinin burada xəbəri də görürük. Demək, 3 də düzdür. Dördüncü sualda xəbər yoxdur. Bunun özü xəbərdir deyə bu yiyəlik sayılmır. Demək, cavabımız nə qaldı? 1, 1, bir də ki, 3, yəni A variantı. 36-cı sualda bizdə düzgün yazılışı soruşur. Düzgün, yəni S şəkisini artırmağa baxmalıyıq burada. Birinci sualda oksigen S şəkisi artıra bilmərik. Şübhəti həmçinin artıra bilmərik. Bir ilə ikinci variantlardan çıxmalıyıq. Cavabımız qalır 3, 4, 5. Baxaq görək ki, burada düz yazılıb apostrof S ilə. Burada düzdür, burada da düzdür. Demək cavabımız həqiqətən də 36-da A variantıdır. 37-ci sualda da düzgün yazılış soruşur. Baxaq görək burada nədir? Min kökündən cəmlənəndə səhv yazılıb çıxırıq. Birləri variantlardan çıxmalıyıq. İkinci düz yazılıbdır. Üçüncü sualda baxaq ki, goose, geese də bunlar da cəmlənməz. Yəni, S şəkisi artıra bilmərik. Bir ilə üçü variantlardan çıxsaq, cavabımız qalır C variantı. 2, 4, 5. Baxaq ki, bunlar da düz yazılıb, bu da düz yazılıb.
38-ci sualda da yenə düzgün yazılış soruşur. Baxaq, children S şəklisi artıra bilmərik, bunu variantlardan çıxaq. 2-ci sualda apostrof S ilə qoyulub, düzdür. 3-cü sualda soyadlı deyə səhv yazılıb, yəni S apostrof olmalıydı. Demək, 1 ilə 3-cü variantlardan çıxsaq, cavabımız qalır 2, 4, 5, yəni A variantı. Baxaq, burada apostrof S'dir, düzdür, burada da düz yazılıb. 39-cu sualda bizdə yəlik soruşur. 1-ci suala baxaq. Burada baxırıq ki, Bill and Jane's wedding düzdür. Bill və Jane'in toyları deyir, nəzərdə tutur, bu ola bilər. Həmçinin xəbər də var. İkinci sualda soyadlar səhv yazılıb. Baxmayaq ki, burada xəbərimiz var. İkinci variantlardan çıxmalıyıq. Üçüncü sualda few jam'dir, day tag'dir, uzlaşma yoxdur. Demək ki, 2-dən 3-ü çıxsa cavabımız qalar 1, 4, yəni ki, C variantı. Dördüncü də baxırıq ki, few jam'dir, weeks də jam'dir. Həmçinin burada xəbəri də görə bilirik. Demək, həqiqətən cavab 1, 4, yəni C variantıdır. 40-cı sualda bizə yəlik soruşur yenə. Baxaq, bin olanda deyirik ki, çıxırıq, bunlar yəlik düzəltmir. Yəni, belə bir yəlik olmaz. Apostrof S-dən sonra gəlməz. Yəni, bu yəlik deyil. 40-ı variantda biri çıxırıq, 40-da biri variantlardan çıxırıq. 2-ci sualda xəbər görmürük. 2-də xəbər olmadığına görə, demək 1-2-ni çıxsa cavabımız qalır 3, 4. 3-ə baxaq, apostrof S var, həmçinin burada xəbər var, düzdür. 4-cü sualda cümlənin sonunda gəlibdir. Dedik ki, sonda gələndə yəlik olur, çünki ingilislərdə xəbər sonda gəlmir. Demək cavabımız qaldı B variantı. 41-ci sualda da yəlikdir. Cümlənin sonunda gəlibdir, yer zərfidir, düzdür. Həmçinin xəbər də görürük burada. 2-ci sualda xəbər görmürük, demək bu yəlik sayılmır. 3-cü sualda qot olanda deyirik ki, həmişə çıxırıq, yəlik sayılmır. 2-3-cü variantlardan çıxsaq, cavabımız qalır 1-4, yəni B variantı. 4-də də baxırıq, xəbərimiz var, həm də düz yazılıb. Soyad düz yazılıb, S apostrofuna verib deyə düzdür. 42-ci sualda da düzgün yazılış soruşur. Demək, 1-ci sualda düz yazılıb. Sportsman kökündən dəyişəndir, apostrof S yazılıb, düzdür. 3-cü sualda soyadlar səhv yazılıb, S apostrof olmalı idi. 4-cü sualda uzlaşma yoxdur, yəni cəmdən sonra tək gəlib olmaz. Demək cavabımız qalır 1-2, yəni B variantı. 43-cü sualda yəlikdir, baxırıq. Qaydada dediyim kimi bəzi sözlər var ki, onları görən kimi çıxmalıdır. Çünki onlar yəlik sayılmırlar. Burada qotu çıxırıq, burada verini çıxsaq, burada bini çıxsaq, demək bunlar yəlik sayılmır. D variantında da baxırıq ki, xəbər yoxdur. E variantında isə xəbəri görürük. Həmçinin baxırıq ki, düz yazılıb. Demək cavabımız 43-də E variantı. 44-cü sualda baxırıq ki, yəlik olmaz. Yəlik, apostrof S-dən sonra yəlik əvəzliyi gəlməz səhvdir. Biri variantlardan çıxmalıyıq. 2-də baxaq, xəbərimiz var. Bu da düz yazılıb. Üçüncü sualda baxırıq ki, cümlənin axırında gəlib, amma burada bir şey var ki, uzlaşma yoxdur. This tag-dir, professors, cəmdir deyə olmaz. Üçü variantlardan çıxırıq. Dördüncü sualda baxırıq ki, cümlədə xəbər yoxdur. Xəbər buradadır, became var. Became var deyə dördüncü sual düzdür. Demək cavabımız qalır nə? 2 ilə 4, yəni A variantı. 45-ci suala baxaq. Burada demək baxırıq ki, cümlənin sonunda gəlib yer zərfidir, düzdür. İkinci sualda baxaq ki, düz yazılıb, e düzdür, moment düzdür. Apostrof S isə qoyulub, tək və tək düz gəlir. Və burada həmçinin xəbərimiz verdi. Üçüncü sualda it izdir, hidir, şidir. Bundan sonra gələnlər yəlik sayılmır, xəbər sayılır da üçü çıxırıq. Dördüncü sualda dediyim kimi, what da, who do, bunlardan sonra gələn də yenə yəlik sayılmır deyə bunu da çıxırıq. Beşinci sualda cümlədə xəbər görmürük. Demək cavabımız nə qalır? 1-2, yəni Y variantı. 46-cı sualda da uzlaşmadır. 5 cəmdir, years cəmdir, düzdür. İkinci sualda 5 cəmdir, year təkdir, səhvdir, olmaz. Üçüncü sualda E təkdir, year təkdir, düz yazılıb. Dördüncü sualda bunun əksidir, yəni E təkdir, years cəmdir, deyə olmaz. Demək cavabımız qalır 1-3, yəni Y variantı. 47-ci sualda da uzlaşma soruşur. E təkdir, minutes cəmdir, olmaz. A few cəmdir, masız düzdür, düz yazılıb, cəmə cəm düz yazılıb. Üçüncü sualda 5 cəmdir, kilometr təkdir, olmaz. Demək ki, burada 1 ilə 3-ü çıxırıq, cavabımız qalır 2-4, yəni ki, B variantı. 4-də də ki, 2 cəmdir, mice da cəmdir. Demək, B variantı. 48-ci sualı yəlik soruşur. Bilirik ki, qot olanda çıxırıq, A variantına çıxdıq. Votdan apostrof S-i də həmçinin görəndə çıxırıq ki, bunlar yəlik sayılmır. C variantında düz yazılıb, həmçinin burada xəbərimiz də var. D variantında xəbər görmürük. E variantında onun kimi xəbər yoxdur deyə cavabımız qalır C variantı. 49-cu sualda zeris olanlar yəlik sayılmır çıxırıq.
Həmçinin burada ol redikələrsə bu yəlik sayılmır. Kimi də çıxırıq. Üçüncü sualda just da çıxırıq. Yəlik sayılmır. Demək cavabımız 4-5, yəni A variantı qalır. 4-də də baxırıq ki, E təkdir. Momentdə təkdir. Xəbərimiz də burada V-dir. Düzdür. 5-ci sualda baxırıq ki, axırda gələn demişdik ki, yəlikdir. Çünki xəbər sonda gəlməz. Demək cavabımız qalır A variantı 4-5. 50-ci sualda da yəlik sorucu. 1-ci baxaq. 1-ci sualda xəbər yoxdur deyə variantlardan çıxırıq. 2-ci sualda qot olanda çıxırıq. 1-2 variantlardan çıxaq. Cavabımız qalır 3-5. 4-ü niyə çıxır? Çünki burada da xəbər yoxdur. 3-cü sualda xəbərimiz id-idir. 5-ci sualda isə xəbərimiz izdir. Demək cavabımız qaldı 3-5. Yəni